Salam, biologiya müəllimi Leyla İsmailova. 1778-ci ildə Simon Palus ilk dəfə olaraq Qara dənizdə yaşayan neştərcənin quruluşunu tədqiq edərək onu mollüsklara aid etdi. Lakin sonradan Kovalevski tərəfindən neştərcənin xordalı heyvanlara aid olduğu müəyyən edildi. Bəs görəsən, neştərcənin hansı xüsusiyyətinə görə alimlər belə nəticəyə gəldilər? Bugünkü dərsimizdə biz bu suala cavab tapmağa çalışacağıq. Beləliklə, bugünkü dərsimizin mövzusu xordallar tipi, kəlləsizlər yarım tipi, başı xordallar sinfidir. Xordallar tipinə 41 min növ daxildir. Onların əsas səciyyəvi əlamətlərindən biri daxili ox skeleti, xordanın olmasıdır. İbtidai nümayəndələrində xorda ömür boyu qalır, ali quruluşlularda isə onurğa ilə əvəz olunur. Xorda dayaq funksiyasını yerinə yetirərək bədənə möhkəmlik verir. Xordallarda sinir sistemi boru şəkillidir. Əksəriyyətində onun ön hissəsindən baş beyin formalaşır. Bunlarda həmçinin udlaq üzərində dəlsəmə yarıqları olur. Qan damar sistemi qapalıdır. Xordallar tipi, kəlləsizlər, sürfəsi xordalılar, kəllələlər və ya onurğalılar yarım tipinə bölünür. Kəlləsizlər yarım tipinə yalnız bir sinif, başı xordallar aiddir. Başı xordallar sinifi. Sinfin nümayəndəsi olan neştərcə, dənizlərdə yaşayan yarım şəffaf bədənli, kiçik, balığa bənzər heyvandır. Gövdəsinin hər iki ucu sivri olub, neştərə oxşayır. Bu səbəbdən onu neştərcə adlandırırlar. Neştərcənin baş hissəsi seçilmir. Bədəninin ön hissəsində lamisə çıxıntıları ilə əhatələnmiş ağız qıfı, onun dib hissəsində isə ağız yerləşir. Qəlsəmələrin üzəri dəri büküşləri ilə örtülmüşdür. Bədənin arxa hissəsində bədən boyunca dəri pərdə uzanaraq bel, quyruq və quyruqaltı üzgəci əmələ gətirir. Quyruqaltı üzgəcin ön tərəfində anal dəlik yerləşir. Neştərcənin quruluşuna nəzər salaq. Bədənin ox skeletini təşkil edən xorda öndən quyruğa doğru uzanır. Həzm sistemi və qidalanması. Neştərcənin ağız qıfı, udlağı və qəlsəmə yarıqları kirpiklərlə örtülmüşdür. Kirpiklərin fəaliyyəti sayəsində su ağıza daxil olaraq özü ilə kiçik qida hissəciklərini gətirir. Daxil olan qida həzm olunaraq bağırsaqdan bədənə sorulur. Həzm olunmayan qalıqlar isə anal dəliyindən xaricə çıxarılır. Tənəffüs sistemi. Udlaq üzərində 100 cütdən çox qəlsəmə yarıqları olur. Ağızdan daxil olan su qəlsəmələrdən keçərək qanı oksigenlə zənginləşdirir. Qan damar sistemi qapalı olub, iki əsas damardan, bel və qarın qan damarlarından və onlardan ayrılan damar şaxələrindən ibarətdir. Neştərcənin ürəyi yoxdur. İfrazat orqanı metanefridilərdən, titrəyən qamçıları olan cüt ifrazat borularından ibarətdir. Daxili ucları ilə bədən boşluğuna, xarici ucları, qəlsəmə ətrafı boşluğa açılır. Bunlar metamer quruluşlu olub, hər bir buğumda yerləşir. Sinir sistemi. Neştərcənin bel hissəsində xordanın üzəri ilə sinir borusu uzanır. Ondan bədənin müxtəlif hissələrinə sinir şaxələri gedir. Hiss orqanları. Xüsusi hiss orqanı yoxdur. Dəri səthində yerləşən və işığı hiss edən xüsusi hüceyrələrə malikdir. Neştərcənin sinir borusunun ön ucunda qoxu çökəkliyi olur. Bu çökəklik vasitəsilə suyun kimyəvi tərkibini hiss edir. Çoxalması və inkişafı. Ayrı cinslidir. Cinsiyyət vəziləri arterial boşluqda yerləşir. Onların xüsusi axarları olmur. Cinsiyyət məhsulları arterial boşluqdan arterial dəlik vasitəsilə xaricə çıxarılır. Mayalanma xaricdə gedir.
cinsiyyət hüceyrələrinin birləşməsi suda gedir. Mayalanmış yumurtadan bədəni kirpiklərlə örtülü, fəal hərəkətli sürfələr çıxır. Onlar inkişaf edərək yetkin fərdə çevrilir. Əhəmiyyəti Böyük təsərrüfat əhəmiyyətinə malik deyil, bəzi balıqların qidasını təşkil edir. Elmi tədqiqat işlərində istifadə olunur. Dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.